BMP'dir ki, Nolo 7 nömrəli BMP kəşfiyyatınız ölkünə baxışısıdır. Bu batalyon qabağında hərəkət etdiyi zaman biz razvedki qrupu gələndə həmin BMP-də BMP-ni vurdular və BMP yanmağa başladı. Bu zaman ekipaj qrupunun bir nəfəri diri tutublar, qalan isə BMP-də yanmışdı. Həmin diri tutulan şəxs Mehman Bağırovun burada ağacın dibində yerə ağaca bağlanmış və onu yandırmışdılar. Onu yandırma forması da ki, deməli, kaskanı onun başının üstündən asıb, salyarka ilə doldurub, kaskaya deşik açıblar. Kaskanı sonra ona od vurublar, kaskaya yavaş-yavaş onun başına damcılanıb, həmin salyarka. Orada o axıra qədər, deməli, salyarka qutarana qədər orada yanılmış. Yanandan sonra da onun sinəsində bir dənə çörək, bir də bir parçada qan qoyublar. Bu da onu bildirir ki, onlar bizə demək istəyir ki, bizim sizlə mehribançılığımız həmişə belə olacaq. Bu da bizim kəşfiyyat zorunu talihidir. Tərtər istiqamətində Kasapet dağını işğal edən ermənilər strateji cəhətdən böyük üstünlük əldə etmişdilər. Kasapet dağı ətrafı bölgələrin bu yüksəklikdən aydın müşahidə olunması, bu bölgənin işğaldan azad olunmasını son dərəcə çətinləşdirirdi. Həmçinin Kasapet dağını birinci dəfə işğalçılardan təmizləmək üçün edilən hücum, Balakən və Lənkəran batalyonlarının arasında əlaqənin olmaması səbəbindən uğursuzluğa düçar olmuşdu. Bu döyüşlər zamanı ermənilər ağlasığmaz işgəncə üsulları ilə əsir düşmüş Azərbaycan əskərlərini öldürürdülər. Kasapet dağına ikinci hücum isə Lənkəran və Goranboy batalyonlarının birgə iştirakı ilə keçirilməli idi. Lakin rabitə vasitələrinin işləməməsi səbəbindən əməliyyat istənilən səviyyədə keçmir və Lənkəran batalyonunun mühasirəyə düşmək təhlükəsi yaranır. Həmçinin digər qüvvələrin geri çəkilməsinə baxmayaraq, Lənkəran batalyonu geri çəkilmir. Buna görə də Kasapet dağının azad olunması sırf Lənkəran batalyonu ilə bağlıdır. Bununla yanaşı hərbi cəhətdən çox bilikli komandirlərdən olan Cəmil Hacıyevin bacarıqları sayəsində nəinki Lənkəran batalyonu mühasirədən çıxır, həmçinin ermənilərin özünün mühasirəyə düşmək təhlükəsi yaranır. Lənkəran batalyonunun əsas komandiri Fəxrəddin bəy, BMP-də yanan əskərləri xilas etməyə çalışarkən həmin BMP-nin içində yanaraq şəhid olmuşdur. Daha sonra Cəmil Hacıyev batalyonun komandirliyini öz üzərinə götürmüş, şəhid olmuş döyüş yoldaşlarının qisasını almaq üçün xüsusi planla batalyona irəliləmək əmrini vermişdir. Əzi Aslanov adına 820 saylı Lənkəran batalyonu, digər adı ilə Talış batalyonu, Kasapet dağı uğrunda döyüşdə çoxlu itki verməsinə baxmayaraq, düşmənin üzərinə getməyə davam etmişdir. Bununla da Lənkəran batalyonu Kasapet dağında misilsiz qəhrəmanlıq göstərərək bu yüksəkliyi erməni işğalçılarından azad edir. Bu əməliyyatlar zamanı Lənkəran batalyonunda 80 nəfər könüllü döyüşürdü. Digər əskərlər isə 18 yaşlı gənclərdən təşkil olunmuşdu. Bu vaxta kimi mən xalq hərəkətində, milli ordudə iştirak edirəm. Mənim oğlum da mənlə bir yerdədir. Mən ancaq minnətdaram öz Azərbaycan xalqıma. Döyüşəcəyim axırın nəfəsinə kimi öz dostlarımı, yoldaşlarımı, Fəxrəddin bəyin qanını almayacaq mən Lənkəranına qayıtmaq istəmirəm. Həm sağ qalsam Fəxrəddin qanını almalıyam. Qalmasın, minnəti mən də Fəxrəddinə qoşulub. Mən bir söz demək istəyirdim, deməli. Nədir? Vətən hamıdan əzizdir. Anadan da, bacıdan da. Əyəm vətəni istəməsin. Heç nə ana istəyir, nə bacı istəyir, nə qardaş istəyir. Vətən olmayanda heç kimə lazım. Nə evlad, nə ana, nə bacı, nə qardaş, nə at. Əyəm biz bu torpaqda yaranmışsə, bu torpaqda gəliriksə, bu torpağı zəhş etməliyik. Qorumalı göz bəbəyik. Əyəm qoruması, görürüm, bazarda bazı adamlara baxıram, özü-özümə deyirəm ki, ay Allah, axı sən onu da yaratmışsan, məni də yaratmışsan. Nə üçün mən vətəni qoruyayım, namusumu qoruyayım, onlar nə üçün qorumasın? Bunlar bu vaxtda fikirləşməyə də dəyməz, salamatda olsun.
İndi imkanımız olsa Allahın köməyinə, Səfənəkəbdə, Şüşəndə, Lənkəran batalyonu 820 nömrəli hərbi hissə, General Hacı Aslan adına aman hissə gəlib, daxil olub, təmizləyib, gedə-gedə gedib. İndi ikinci batalyon gələcək, bizi zəmin eləcək. Üçüncü batalyonumuz var, dördüncü batalyon. Ancaq ümidimiz qalıb ki, Qarabağ zonasını təmizlənsə, Lənkəran batalyonu təmizləyib. Dətaş bəy, neçə evladınız var sizin? Mənim 7 dənə evladım var. Bir oğlum mənlə çimbəsinə vuruşur. Eşdiyimizə görə o biri oğlunuz da gəlmək istəyir. O biri oğlum 18 yaşı tamam olmayıb. O da ki, məcbur eləyir ki, mən də geyinirəm, formamı gəlləmişdir.